Meşə yanğınları ilə bağlı son vəziyyəti bizimlə canlı bağlantıda olan Türkiyə üzrə xüsusi müxbirimiz Ramin Hüseynov verəcək. Hər vaxtınız xeyir, Ramin. Axşamınız xeyir olsun. Buyurun. Yanğınları ilə bağlı qardaş ölkədə vəziyyət necədir? Biz indi hazırda adı Türkiyə və dünya mediasında son zamanlar, son 9 gündə faciəvi xəbərlərlə keçən Manavqat qəsəbəsindəyik. Məhz bu qəsəbədə, bu əvaziz və Antalya üzrə yanğından ziyan çəkən insanlara dəstək məntəqəsi yerləşdirilib, açılıb, fəaliyyət göstərir və bu məntəqədə yanğından ziyan çəkən insanlara müxtəlif məhsullarla, lazım gündəlik tələbat məhsullarının təmin edilməsi həyata keçirilir. Olduğumuz zalsa həmin məntəqənin, həmin koordinasiya məntəqəsinin daxilində olan bu zalda mətbuat açıqlamaları adətən keçirilir və az sonra da mətbuat açıqlaması həyata keçiriləcək, baş tutacaq və bu mətbuat açıqlamasında bugün Türkiyə Respublikasının Daxili İşlər Naziri, Xarici İşlər Naziri, Şəhər Salma, Ətraf Mühit Şəhər Salma və Vabitə Nazirləri iştirak edəcək. Onlar yanğınlarla bağlı ölkədə son durumu dinləyəcəklər, onlara məruzələr olunacaq. Arxamda oturan şəxslər, iştirakçılar hər nazirliyin bu mövzu üzrə, yanğınlar üzrə ərazidə qiymətləndirmə aparan, vəziyyəti təhlil edən ekspertlərdir və ekspertlərin çıxışları dinlənildikdən sonra ümumi bir yekun məlumat başın açıqlaması, mətbuat açıqlaması veriləcək. Qeyd edim ki, yerli vaxtla saat 8-də başlayacaq mətbuat açıqlaması. Biraz yanğından dolayı bəzi nazirlərin məkanlara getmək məcburiyyətində qalması səbəbindən bir saat geçirəcək və onu qeyd edim ki, son saatlarda hər hansı bir dəyişiklik olmayıb, yenə də 12 yanğın ocağında çalışmalar davam edir. Yeni məlumatlar olduqda növbəti buraxılışlarımızda sizə təqdim edəcəyik. Təşəkkür edirik. Qeyd edək ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda Türkiyədə olan xüsusi müxbirimiz Ramin Hüseynov idi.